Salam əziz izləyicilər, Zabrat 1 qəsəbəsində 21 saylı parkinqanın yaxınlığında 4 otaqlı 2 sot yarımın içində evə satışa çıxıb. Evin həyətini də göstərəcəm bir qədər sonra. Bura evin mətbəxdir. Bura yataq otağıdır. Ev ümumi 120 kvadratdır. Bu digər yataq otağı. Sonuncu yataq otağı. Ev ümumi 4 otaqdır. 3 yataq otağı, 1 zaldan ibarətdir. Bura hamamı tuvaleti. Gördüyünüz kimi bütün aksesuarlar quraşdırılıb. Bura evin zalı. Bu evin qiyməti 67 min manatdır. Yəni real alıcılarla qiymətdə razılaşmaq olacaq. İndi isə evin həyətini təqdim edin. Bu evin həyəti. Bu da evin ön görünüşü. Ev kürsülüdür, qoşacaqdır. Zabrat 1 qəsəbəsində yerləşir. Əlavə məlumat üçün zəng edib soruşa bilərsiniz. İzlədiyiniz üçün təşəkkür edirəm.